Geldim həyətə. Dedim biraz yarpaq yığam. Çox qəşəng burada. Dolma pişmək üçün dedim biraz yığam. Dolma pişəm. Üstündə çoxdur. Amma deyəsən mən yığa bilməyəcəm. Yəqin ki uşaqları çağırası olacağım. Göygərtimdə suzublar. Gətirim bunları da. Su verim. Görün nə qəşəng böyüyüblər hamısı. Suyu takmışım. İstedim buradan koyam bile. Geçek geçsin işsin. İspanak laf çok geçek büyüyüktü. Kişmiş onsuz biraz gec göyerir torpaqdan. Ona göre de bu biraz geç. Büyüyecek. Yusuf'u çağırdım. Gelsin mamasına kömək eləsin. Bu yarpaqlardan yığaq. İndi də paltar yuyan maşınımı təmizləyirəm. Demək olar ki, evimdə də təmizlik işlərim də bitir yavaş-yavaş. Çünki bu bir ayın içərisində həm təmizlik işi elədim, həm yuyulası xalça falan nə var idisə onları yudum, həm qış üçün hazırlıqlar elədim. Çünki bilirdim ki, burada sentyabr ayı gəldisə, bunların heç birini eləyə bilməyəcəm. Nə xalça quruda bilməyəcəm, nə turşu hazırlaya bilməyəcəm. Ona görə hər gün hər işdən biraz elədim. Dedim ki, hər işdən biraz eləyim ki, çatdıra bilim. Şükür Allaha işlərimi yavaş-yavaş bitirirəm. Demək olar ki, evlərimi təmiz qutarmışam təmizlik işlərinə. Heç bir iş qalmayıbdır da bütün pəncərə falan hər bir yeri silib təmizləmişəm. Bircə kuxnamda qalıbdır. Paltarı yuan maşına bir də tufoqqam qeşe təmizlənməlidir. Tufoqqanı da da bugün təmizləyə bilmədim. Dedim qalsın onu sonra təmizləyərəm. Amma paltarı yuan maşınımı qeşecə çıxartdım. Bunu qeşe təmizləyirəm. Bizdə paltarı yuan maşını mebelin şkafının mebeldədir deyə kuxna mebelin içərisində yığılıbdır. Ona görə həmişə ayda bir dəfə, iki dəfə çıxardıb qeşe təmizləyirəm. Qızlar, bir də sizdən bir söz soruşum, çox xahiş edirəm, əgər kim bilirsə yazarsınız yorumlarda. Mən bu paltar yuyan maşının qapağındakı bu şüşəli yeri, yenə deyirəm, ayda bir dəfə, iki dəfə təmizləyirəm. Amma təmizləməyimə baxmayaraq, ora tez-tez əlp bağlayır. Bilmirəm, niyə əlp bağlayır, sudan mı? Mən suyumuzdan bilirəm ki, ancaq suyumuz yaxşı deyil, onun üçün əlp bağlayır. O əlpi də nə ilə təmizləyirəm, getmir. Əgər siz onu nə ilə təmizləyirsinizsə, sizin də başınıza belə bir hadisələr ki, əlp deyil ki, sizin də maşınızda əgər belə bir şeylər olursa, yazarsınız yorumlarda, mən də bilim. İndi də 2 ayda Azərbaycanda qalmışdım deyə təmiz belə püskünə düşmüşdü. İnan ki, qab setqası yoxdur. Bax, onunla təmizləyirdim ki, yenə də getmirdi, nə zülümlə təmizlədim. Dedim, bunu da sizdən soruşacağım. Çünki həqiqətən bir dən görsən ki, elə bir şey soruşuram, baxıram ki, onu deyirlər, yorumlarda yazırsınız, amma onu heç mən bilmirəm də. Yəni, öyrənmək bir şey deyil.
Beləcə yaxşıca təmizləyirəm. Buraların da qızlar bir dənə mən tiş şotkası götürmüşəm. Bu şotkanı yanına istifadə etmirəm də ancaq bu cür əl keçilməyəndə, yəni əlimlə sürtə bilmədiyim yerləri şotkayla sürtüb təmizləyirəm yaxşıca. Paltar yuvanımı təmizlədim, yaxşıca sildim. İndi içərisinə limon duzu bir paçka əlavə edəcəm. Limon duzu, biraz da uksuz əlavə edəcəm. Biraz da hamısını əlavə etdim. Məndə az idi qabda. Hamısını əlavə etdim. İndi paltar yuvanı qoşacağam. dəqiqəyə qoydum. 61 dəqiqəyə qoydum. İstilik 40-a qoydum. Dərəcəsini, istiliyini 40-a qoydum. Sıxma da 800-ə qoydum. İndi qoyacağım burada qəşəkcə öz üçün maşın yusun, təmizləsin. İçinin əlpini falan hamısını təmizləyəcək qəşəkcə. Günorta yeməyi üçün də bir dənə toyuq var idi. Onu qoydum aparatda qəşəkcə qızarsın. Çünki istəmədim yeməyə vaxt ayıram. Dedim yeməyə vaxt ayırsam, yeməyimi pişirsəm işlərim tökülüb qalacaqdı. Ona görə dedim ki, tuyuğu qoyum aparatda qızarsın. İndi yeməyimizi də yeyəndən sonra aparatı da yaxşıca təmizləyirəm. Çünki istəyir tufoqqada olsun, istəyir qazın üzəri olsun, nə olur olsun, yağlı yemək pişirdimsə tez əlimdə silib götürürəm, saxlamıram onu. Çünki yağ elə bir şeydir ki, o yerdən silib götürmədinsə qaldıqca çətinləşir, çətin təmizlənir, üst-üstə yığılır, qalır. Ona görə xoşlamıram elə bir şeylər saxlayım. Tez silib götürürəm, saxlamıram. Həm özüm üçün də asan da olur təmizləmək falan. Rahat olursam da, yəni təmizləyəndə. Bir dənə divan zakaz etmişdik zalımız üçün. Onu da ustalar gətirdi, qurdu. İndi deyəsiniz ki, nə ehtiyac var idi? Zalaz divan var idi, rəngləri uyğun gəlmir. Amma ki, yox, bizim zalımız çox böyükdür. Ona görə ehtiyac idi. İstədik bir dənəsini də alaq. Çünki bir dən görsən ki, qonaq falan olanda oturmağa yer az olur. Ona görə ehtiyac idi. Bir dənəsini aldıq. İnan baldızımla evin hər bir tərəfinə qoyurduq, görək hələ harada yaraşırsa orada da saxlayaq. Hər bir tərəfə qoyduq,
Belək, bu da bizim əvvəlki divanımızdır. Bu cür tok görürsüz. O tok konteyner üçündür. Ona görə ona dəymədik. Dedik ki, o qalsın. İnşallah nə vaxtsa bir gün konteyner də alarıq. Bu cür divanı bu cür qoyduq. Dedik, hələlik bu qaydada qalsın. Sonra götürüb yerini dəyişərik, başqa bir yerə qoyarıq. Belə. Bugünlük də məndən bu qədər. Sağ olun qızlar, Allaha əmanət olun. İnşallah gələn videolarda görüşmək ümidi ilə. Hələlik.